her bir insan için onun milli mensubiyeti onun gurur menbaidir. Ben hemşe fahretmişim. Bugün de fahredirim ki ben Azerbaycanlıyım. Bakın bu gamete. Bakın bir ürəkdəki dağ boyda cəsarətə. Gəlişinə müntəzir yerin altı qitəsi. Ayağının altında dünyanın xəritəsi. Göyləri yara-yara qalxır ucalıqlara. Ona ən müqəddəs ad öz xalqının adıdır. Torpaq kökü, mayası, bulutlar qanadıdır. Enir pləkənləri. Sıxır Türkün əlini, sıxır doğma qardaşı Atatürkün əlini. Sevindirir bu görüş odu ilə hamını. Doğma xalqına verdi ömrünü, həyatını. Dünyadan aşmadığı dərəsi yox, dağı yox. Su yorular, sel susar, onun yorulmağı yox. Şux yeriyir, şax durur. Qəddi qət, fikir qəti, sərrast addımlarında sərkərdə qətiyyəti. Ən uca kürsülərə gəlir şux sinəsini, çatdırdı yeryüzünə həqiqətin səsini. Ayağını bastıqca qonşu elə, ölküyə, nur yayılıb günəş tək, şər çəkildi kölgüyə. Washington, London, Paris, Moskva siyaset dünyasında gah istidir, gah soyuq. Gedir Azərbaycanı dardan qurtaran kişi. Suiqəstin, terrorun, təxribatın, ölümün kəskin baxışları ilə bağrını yaran kişi. Qarabağın dərdini yer üzünə car çəkdi. Qurtarmaq üçün milləti yağıların əlindən xalqın cəfakeş oğlu hər gün cəfalar çəkdi. Qarabağın o qurdu ən mübarək çağını. Özəli ilə qaldırdı vətənin üç rəngli bayrağını. O bayrağın altında arzuların gül açar. O bayrağın altında həqiqətin dil açar. Sabahı işıqlıdır. İstiqlalı əbədi. O vətənin oğludur. Vətən onun məbədi. O axan qasırğaların, qaynayan qəzəblərin, püskürən vulkanların dayandı qarşısında məğrur bir qaya kimi. Özü öz ürəyində çalxandı bir dərya kimi. Qorumaq üçün milləti sinəsi sipər oldu. Qorumaq üçün vətəni kitriyi çəpər oldu. Müstəqilli bir məmləkət daim yaşasın deyə Tanrı qüdrəti boyda qəlbində təpər oldu. Ömrü boyu xalqına can dedi. Azərbaycan eşitdi, Azərbaycan söylədi. Ömrü belə yaşadı Azərbaycanın oğlu. Azad Azərbaycanın həm də cəhanın oğlu, millətimin ər oğlu, xalqımın Heydər oğlu, xalqımın Heydər oğlu. El bilir ki sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan, Azərbaycan.